Hola gente, hoy voy a hablar cómo aprendí español en 3 meses. Ya sé que mi acento está muy bien, discúlpame por eso, pero fue la pregunta yo recibí mucho. Por eso yo decidí hacer esta video y deseo que esta video va a beneficiar a todos. Vamos! Herkese salam. Az önce dediğim gibi İspan dilini 3 aya necə öğrendim, onun haqqında bu videoda danışacağım. Bu sual mənə çox gəlirdi, ona görə belə bir video etmə qərarına gəldim. Gəlin başlayaq. Mən İspan dilini 5-6 il bundan öncə öyrənməyə başlamışdım. Mənim əsas motivasiya mənbəyim Amerika səyahətimdə tanış olduğum İspan dostlarım idi. Onların mədəniyyəti, danışıqları mənə o qədər maraqlı gəlmişdi ki, mən də can atırdım ki, onları başa düşüm, anlayım. Xüsusilə mahnıları, pozitivliyi məni cəlb eləmişdi. Daha sonra mən təhsilim üçün İngiltərəyə səyahət elədim və orada da universitetdə çox yaxın İspan bir dostum oldu. Onun ingilis dilisi heç yaxşı deyil idi. İspan dilində danışırdı. Mənim də İspan dilim yox idi deyənə məcbur olurdum onun dediklərini tərcümə eləyim. Onunla danışmaq üçün. O da çox introvert bir insan idi. Yəni heç kimlə dostluq eləmirdi. Yeganə dostum mən idim, parta yoldaşı mən idim deyə mənə soruşurdu. Məcbur olurdum ki, tərcümə eləyim. Ondan danışım, ünsiyyət yaradım. Daha sonra oradan qaydanda, bu qısa müddətli bir təhsil idi. Oradan qaydanda biz yenə də əlaqəni kəsmədik. Yəni mütəmadiən danışırdıq, zəngiləşirdik. O ingilis dilisini inkişaf elətdirmək istirdi, mən də İspan dilimi inkişaf elətdirmək istirdim. Yəni belə bir anlaşma eləmişdik. Mən eyni zamanda Duolingo yükləmişdim. Duolingodan da öyrənirdim. Sadəcə Duolingo çox belə lazımsız şeylər öyrədirdi də, yəni restoranda necə yemək sifariş verməlisən, düyü nə deməkdir, çay nə deməkdir, stəkan nə deməkdir. Yəni günlük söhbətdə istifadə edə biləcəyim sözlər deyil idi. Amma çalışırdım ki, çox söz bazası yığım bu dildə. Və o dostumla danışıqlarda mənə çox faydası olurdu. Ona da soruşa bilirdim ki, bu nə deməkdir, o nə deməkdir. Belə-belə öz səylərimlə A2 səviyyəyə özümü gətirdim. İspan dili bu arada heç çətin bir dil deyil. Yəni öyrənmək istəyirsinizsə, məncə öyrənə bilərsiniz. Məsələn, fransız dili mənə çox çətin gəlir. Fransız dili öyrənən mənim padruqam var idi. B1 səviyyəyə 9 ayda gəldi. Yəni problem onda da deyil idi. Məndən qat-qat ağıllı, zəkalı bir qız idi, yəni. O 9 ay öyrənibsə fikirləşdim mən yəqin 9 ilə zad öyrənərəm. Amma İspan dili elə deyil. Netflix'te de Las Chicas del Cable adlı serial var idi. Cable Girls. Buraya koyacağım. Ona baxırdım. İspan dilində baxırdım. Elə bil İspan dilində alt yazı ilə, həm də İspan dili səsləndirməklə o seriala baxırdım. A2 səviyyəydim və ona baxırdım. Düzdür, heç nə başa düşmürdüm. Yəni belə başa düşürdüm, amma səhv başa düşürdüm. Bax elə. Amma mənim üçün vacib olan o dili eşitmək idi. Mən sadəcə eşitmək istirdim. Qoy başa düşməyim, təzən baxaram. Nə olacaq? Mənim üçün başa düşmək vacib deyil. Mənim üçün o dili eşitmək, görmək vacibdir. Başladım seriallara baxmağa, podkastlar qulaq asmağa başladım Spotify-dan. Amma gördüm ki, bu yetərli deyil. Mən daha yaxşı öyrənmək istəyirəm. Çünki fikirləşirdim ki, universitetə İspaniyaya verim, İspaniyada yaşayım, orada bir həyat kurum. Bura mənim üçün çox maraqlı idi, həm iqlim olaraq, həm insanları mənə çox xoş gəlirdi, çox istiqanlı gəlirdi. Uzun axtarışlar sonunda bir dənə İspan dili müəllimi tapdım, Fəridə xanım. Bu videoya baxırsam, çox sağ olun Fəridə xanım mənə İspan dilini yaxşı öyrətdiyiniz üçün. Hal-hazırda bilmirəm Fəridə xanım neyini öyrədirmi, öyrətmirmi bilmirəm, amma çox sevirdim onu həqiqətən. Güc bəla onu tapdım. Caspian Plaza'da çox random bir kursdan tapdım nömrəsini, elə yazıldım ona. 3 ay müddətində onun yanına getdim. Səhv eləmirəmsə 3 ay getdim, yoxsa 2 ay getdim. Axır 3 aydan çox getməmişəm. Və bəzi materiallardan istifadə elədik, onları sizlə bölüşmək istəyirəm, hansı ki mənə inkişafımda çox kömək oldu. İlk olaraq istifadə elədiyimiz kitab Yuzo idi. Yuzo çox xoşuma gəlmişdi mənim. Çox gözəl tapşırıqları da var. Yəni tutursan temanı göydə. Düzdür, bu kitab intermediadır, yəni orta səviyyədir. Amma mən elementarydən başlamışdım, yəni başlanğıc səviyyədən. 28-də tapa bilərsiniz. Keçiddə səhv eləmirəmsə olmalıdır.
Burada ispan qrammatikasından söhbət gedir və çox asan bir dillə başa salıb. Digər istifadə etdiyimiz bir material Sueña kitabı idi. Bu iki kitabdan ibarətdir. Biri çalışma kitabı idi, biri də dərsliyi idi, belə bir şey idi. Baxın, bu A1, A2 səviyyədir. A2 səviyyədən başlamışdım. Bunun arxasında çox gözəl vocabulary var, yəni sözlər var ispan dilində bu şəkildə. Mən bunları əzbərləyirdim. Günə bəlkə bir 50 dənə söz əzbərləyirdim. Hər temaya uyğun, məsələn, yeməyə aid sözlər, bitkilərə aid sözlər və ya shoppinga aid sözlər, bunları öyrənirdim. Daha sonra biz B1 səviyyəyə keçdik, yəni orta səviyyə Prizma kitabı ilə işlədik. Prizma da çox yaxşıdır, yəni hamısını eləmişəm demək olar ki. Amma bunu məncə müəllimsiz etmək çətindir. Müəllim olmasaydı, yəqin ki, mənim başım çıxmayacaqdı buradan. Yəni, Fərdə xanımın səyləri çoxdur mənim üstümdə. Amma məncə, əgər kursa getmək istəmirsinizsə, müəllim yanına getmək istəmirsinizsə, təkcə 110-u alıb öyrənə bilərsiniz. Biraz qrammatika öyrəndikdən sonra və söz bazanızı genişlətdikdən sonra avtomatik olaraq danışmağa başlayacaqsınız. Təbii ki, burada mənim ispan dostumun olmağı ekstra bir şans idi ki, mən daimi olaraq ondan ünsiyyətdə idim, ispan dilində danışırdıq. Suallarım olanda mən ona verə bilirdim, o mənə həqiqi bir ispan kimi cavablayırdı. Amma yenə də o olmasaydı da, mən yenə bu səviyyəyə 3 ayda gələ biləcəyimi düşünürəm. Çünki biz zaten onunla çox danışmırdıq, yəni bəlkə həftədə 2 dəfə, 3 dəfə danışırdıq, danışmırdıq. O da yəni çox sadə şeylərə, bugün neynədin, bugün hava belədir, bugün işə getdim, məktəbə getdim, dərslərimiz bunun haqqındaydı. Ora necədir, Azərbaycan necədir, İspaniya belədir falan, yəni də belə. Dostlar nə danışır, bu tip şeylər. Amma mənə inkişafımda ən çox dəstək olan şey, YouTube-da daim olaraq mən açırdım, hər şey ispan dilində baxırdım. Qorxmurdum ispan dilindən. Yeni bir dil öyrənəndə insanda biraz qorxu olur ki, ay başa düşmürəm, birdən anlamaram, biraz beynin çox işləyir deyənə yorulursan. Amma qorxmayın bu dildən. Qoyun danışsın, qoyun başa düşməyin, heç də olmaz, nə olacaq? Dünyanın axırı deyil ki, təzdən baxarsan, təzdən qulaq asarsan. Mən YouTube-da Extra en Español izləyirdim, bura qoyacağım. Bu Extra Español mini serialdır YouTube-da, maraqlıdır həm də ki, başa düşürsünüz hər şeyi. Ümumiyyətlə, ispan dili öyrənmək istəyən tələbələr üçün nəzərdə tutulmuş bir serialdır. Vaxtınız olanda ona da baxın. Bundan əlavə mən ispan youtuberlar tapmışdım və onların videosuna baxırdım. Sırf dil öyrənmək üçün bir şeylər izləməyin. Ürəyiniz sıxılacaq və o şey öyrənməyəcəksiniz. Mən, məsələn, mənə maraqlı olan videoları izləyirdim. YouTube-da, məsələn, mənə nə maraqlı idi o vaxt? Səyahət videoları, məsələn, mənim üçün çox maraqlı idi. Və səyahət videolarına çalışırdım ispan youtuberlar tərəfindən izləyim. Onlar gedirdilər, ölkələri gəzirdilər, başa salırdılar bir şeylər və ispan dilində danışırdılar. Həm kontent mənə çox maraqlı idi, həm də ispan dili eşidirdim, öyrənirdim. Yəni bu şəkildə qorxmadan mən mütəmadiyyən bu dildə dinlədim, eşitdim, qulaq asdım. Mahnıları da daim ispan dilində qulaq asırdım. Enrique Iglesias və Shakira mənim koruyucu meleklerim. İspan rapi falan tapmışdım. İspan rapinə qulaq asırdım ki, tezləşdirim dinləməmi. Çünki İspaniyanın bəzi bölgələrində çox tez danışırlar. Xüsusilə Kataloniya tərəfdə, yəni Barcelona, Malaga, aşağı İspaniya və oralarda çox tez danışırlar və bəzən sözləri yeyirlər. Amma məsələn, yuxarı İspaniyada Basque Country, Bilbao, San Sebastian, orada daha yaxşı danışırlar, daha başa düşülür, anlaşılır şəkildə danışırlar. Məsələn, aşağı tərəfdə S hərfini çox tələffüz eləmirlər. Buna ən yaxşı misal futbolçulardır. Futbolçuların müsahibələrini izləsəz, başa düşəcəksiniz fərqini. Məsələn ki, Paris Zabalaga yuxarı İspaniyadandır deyə onun danışığı başa düşülən formadadır. Çox da tez danışmır əslində və S hərfini yemir. S-ni basa-basa danışır. Amma məsələn, Pique elə deyil. Pique çox tez danışır. Ən əsas məsələ isə motivasiyadır. Sizin bu dilə marağınız olmalıdır. Maraq yoxdursa, istəyir 1 il işləyin, 2 il işləyin mütəmadiyyən bu dili öyrənməyəcəksiniz. Maraq olmayandan sonra heç nə baş vermir. Mənim çox marağım olduğuna görə 3 aya mən B2 səviyyəyə gəlmişdim. Upper intermediate, ortadan yüksək səviyyəyə. Amma mütəmadiyyən danışmadığıma görə 5 ildir mən ispan dilində demək olar ki, danışmıram. Yəni çox az. Bəlkə təyyarədə ispan sərnişinlərlə danışmışam. O da yəni çox dəhşət bir söhbət olmayıb. Bu qədər yəni. Amma yeganə dildir ki, danışılmadıqca unudulmur.
Yəni dilimdən heç nə əksilməyib, unutmamışam heç nə. Sadəcə məsələn aksentimdə artıq problemlər yaranıb. Artıq çox fikirləşirəm sözləri tapmaq üçün. Çünki mütəmadiyyən bu dildən istifadə eləmirəm. Bu misal bütün dillər üçün keçərlidir. Əgər siz bir dildən mütəmadiyyən istifadə eləmirsinizsə, çox fikirləşəcəksiniz o dildə danışanda. Yəni məsələn mənə tələbələrim gəlir deyir ki, bəs mən ingilis dilində başa düşürəm, bilirəm hər şeyi, amma danışanda danışa bilmirəm. Ağlıma gəlmir o şeyi istifadə eləmək, o sözdən istifadə eləmək ağlıma gəlmir. Çünki sən bu dildən istifadə eləmirsən gündəlik həyatda. Mənim o vaxt ispan dostum bir dənə idi. Fəridə xanım müəlliməm idi və özüm idim. Bir adamla da danışmaq kifayət eləmirdi. Ona görə keçirdim güzgünün qabağına, özümlə danışırdım. İspan dilində özümlə danışırdım. Bu taktikaları bütün dillər üçün istifadə edə bilərsiniz. Özünüzlə danışmaq ən gözəl variantdır. Və o dildə fikirləşmək. Mən bir dili yaxşı öyrəndiyimi ancaq o dildə fikirləşə biləndə anlayıram. Əgər siz rahatlıqla o dildə fikirləşə bilirsinizsə, deməli siz o dili artıq tutmusunuz. Bundan əlavə Spotify-da podkastlar dinləyirdim. Yəni hansı podkastlar dinləyirdin sualını mənə verməyin, çünki heç nə xatırlamıram. Yəni random podkastlar idi. Sadəcə oraya yazırdım ki, Spanish podcast nə çıxırdı, qulaq asırdım. Coffee Break Spanish var idi, o maraqlı idi. 2 nəfər söhbət edirdi. Maraqlı söhbətlər olurdu. Yəni söhbətin maraqlı olmağına görə dinləyirdim əslində, ispan dilinə görə dinləmirdim. Yəni belə öyrənməyə çalışın. Çalışın, kontent sizə maraqlı olsun ki, dilə çox fokuslanmayasınız və şuuraltınız o dili götürsün. Və mən gördüm ki, mən artıq ispan dilində fikirləşməyə başlamışam. Səhər dururam, günlük rutinimi ispan dilində danışıram. Onda başa düşdüm ki, başardıq. Mən bu dili öyrəndim. Zaten artıq universitet ilimi idi. Universitetə getməli idim. Düzdür, İspaniyaya getmədim. Çünki İngiltərədən daha yaxşı bir universitetə daxil oldum. Ora mənə daha maraqlı gəldiyinə görə ora getdim. Belə, onu da qeyd edim ki, əgər ingilis dili bilirsinizsə, ispan dili ekstra asan gələcək sizə. Çünki bir çox sözlər eynidir. Sadəcə ispanlar ingilis dilindəki sözləri necə yazılır, elə də oxuyurlar. Hətta elə sözlər var idi ki, türk dili ilə çox oxşar idi. Məsələn, türklərdə masa sözü var. İspanlar da ona mesa deyirdi məsələn. Masa, mesa. Bu düşünürəm ki, o vaxt Cordoba tərəflərdə müsəlmanlar tərəfindən işğal olunmuşdu ora. Daha çox Misir müsəlmanları idi, səhv eləmirəmsə. Hətta Cordoba məscidi var. Çox gözəl bir yerdir. Olmamışam, amma Google Earth-dən görmüşəm. Ya düşünürəm ki, dildə bəzi sözlər bu şəkildə yaranıb. Belə. Əlavə suallarınız olarsa, kommentariyada gözləyirəm. Çox sağ olun izlədiyinizə görə abunə olmağı və bəyənməyi unutmayın. Çox sağ olun.